20 yanvar günü. Geriyə çəkilmədik, qorxu nədir bilmədik. Şəhid olduq, ölmədik 20 yanvar günü. Neçə neçə qəhrəmanlar susturuldu həmin an. Küçələrdə axdı qan 20 yanvar günü. Allah dözüm ver dözüm, nələr görəcək gözüm. Gök sökürdü Təbrizi 20 yanvar günü. Sinə gəlib dünyanı payızını dışına. Hər şey qərb olubdur yüksək yağışına. Şəhidlər xiyabanı.
kəsilmiş ayaqlar, qollar da var. Allahın yolunu seçən xalqımız, şəhadət şərbəti içən xalqımız, əli yalın silahsız düşmənə qarşı öz şirin canından keçən xalqımız. Bu günahsız canlılar, bu güdülmüş canlılar, bu cansız zamanlara Allah gələn pilavlar, Allah ürək boşalsın, ilim gələ başalsın, Allah dağlar yumuşalsın, Allah gələn pilavlar, uzun mənsin acı yol, yoldu yol, əlacı yol, şəhidlərə bac yol, Allah gələn pilavlar, gülmələrlə yarışam, gəzədim tək alışam, vətən özlərini məzarına yarışam. Allah gələn pilavlar, Allah gələn pilavlar. Dağdan arma gedən, köçüm şəhiddir